Şok, şok, şok. Əziz izləyicilərim, bugün sizə təqdim etdiyim ev gözəlliyi ilə, möhtəşəmliyi ilə sizi şok edəcək. Həyətdə əzizlərim gördüyünüz kimi müxtəlif növ bar verən meyvə ağacları, həyət demək olar ki, cənnət. Bax elə buradaca bir dənə kuşetkanı qoy, yıxıl yat burada. Görürsünüz nə gözəl kölgəliyi. Ev də əzizlərim çox qəşəng, möhtəşəm evdir. Ümumi 3 sot torpağın içində yerləşir. Qiyməti 215 min manatdır. Sənəti də paket kupça. Əziz izləyicilərim, bilirsiniz ki, yəni burada çox vaxt sənətlər, belə təmiz sənətlər olmur da hərçəndi. Çoxsunda torpağın kupçası olur. Amma bunda inansız torpağın da evində çox gözəl sənəti var əzizlərim. Həqiqətən də paket kupça. Evin də torpağında kupçası ipoteka yerlərə mümkündür. Evimizin qiyməti 215 min manatdır. Əziz izləyicilərim, indi gedəyim bu gözəl evimizlə tanış olaq. Əzizlərim, birinci mərtəbə gördüyünüz kimi yerdən 6 daş kürsülüdür. Birinci və ikinci mərtəbədə cam balkonu. Bura evimizin giriş hissəsidir əzizlərim. Bura bizim mətbəximiz. Burada qonaq otağı. Pləkanın altında görürsünüz belə geniş yerdə var. Pləkanlar mərmərdəndir, baharı mərmər daşlardan. Burada yenə belə böyük bir qonaq otağımız var, böyük. Otaqlar həqiqətən də əzizlərim, çox böyük otaqlardır. Burada yenə belə bir otağımız var. Burada sanuzel. Əzizlərim, indi də gedəyin evimizin ikinci mərtəbəsi ilə tanış olağın. Əzizlərim, mərtəbə arası monolitdir. Qeyd etdiyim kimi evimizin qiyməti 215 min manatdır. Real alıcı ilə qiymətdə razılaşma ev yiyəsi tərəfinə olacaq. Bura evimizin ikinci mərtəbəsindəki yataq otağımızdır. Burada yenə belə bir otağımız var. Burada yenə bir ailə yataq otağımız, burada yenə başqa bir otağımız var. Əzizlərim, buradan ikinci mərtəbədən yenə evimizin həyətinə balkonumuz var. Çox gözəl evdə əzizlərim. Ağacların da sərinliyi evə düşür. Həqiqətən də cənnətdir. Ümumi 7 otaq, 3 sot torpağın içində paket kupça, qiymət 215 min manat. Birinci və ikinci mərtəbə sanuzel var.